İpek yolu xətti məsələsi yenilik deyil. Bu adam cahildir. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Cumhuriyet ve Xalq Partiyası lideri Kemal Kılıçdaroğlu'nun İpek yolu ile bağlı dediklerine münasibət bildirərkən deyib. CHP'nin bizə yaşatdığı rüsvayçılığı biz Qarabağ müharibəsində sildik. İndi yəqin yenə millətə utanc yaşatmağa söz verib. Ona görə Azərbaycanlı qardaşlarımızı görməzdən gəlir. Azərbaycanla Türkiyə arasında qurduğumuz qardaşlığı heç kim poza bilməyəcək. Artıq İpek dəmir yolunu çəkmişik. Sənin xəbərin yoxdur. Ağlına gələni deyib ölkə hakimiyyətinə can atmaq olmaz. Qardaşım İlham Əliyev bunu çox gözəl ifadə etdi. Millətin bu fürsəti Kemal Kılıçdaroğlu'ya verməyəcək deyə o əlavə edib.